Azərbaycanda təhsil müəssisələrində uşaq orqanizmi üçün zərərli məhsullar müəyyənləşdiriləcək və satışına qadağa qoyulacaq. Uşaq bağçaları və məktəblərdə verilən ərzaq məhsulları ilə bağlı standartlar artıq hazırdır. Standartlaşdırma Metrologiya və Patent üzrə Dövlət Komitəsinin sədri Ramiz Həsənov deyib ki, standartın tətbiq olunma tarixi Təhsil Nazirliyi ilə birgə müəyyənləşdiriləcək. Təhsil Nazirliyi ilə yəni bu vaxtını müəyyən edirik. Standartın özü artık hazırdır, en müasir standart. İndi ha vaxt, da tədbiq vaxtı, ha vaxt müəyyən olunacaq, onu biz artık şey, təhsil nazirində müəyyən edirik. Bugün qadağa qoyulma deyəndə ki, o uşaqların orqanizminə zərərli maddələr, yani onlar təbii ki, onlara qadağa qoyulacaq, onların satışı qadağa edilir. İndi mən konkret deyə bilmərəm hansı məhsullardır, ancaq elə hansı məhsullar ola bilər? Elə biz hamımız bilirik də bu chipsdir, nə bilim, qazirovunlu sular, qazlı sular və s. Komitə sədri Azərbaycanda çörək standartlarının tətbiqi məsələsinə də toxunub. O deyib ki, indi çörəyin standartlarının müəyyənləşdirilməsi ilə bağlı məsləhətləşmələr aparılır. Bu məsələ ilə bağlı yaradılan texniki komitədə aidiyyatı dövlət qurumlarının nümayəndələri təmsil olunur. Bura hətta özəl sektor nümayəndələri də cəlb olunub. Ramiz Həsənov halal sertifikatının tətbiqi ilə bağlı yaranan bəzi qaranlıq məqamlara da aydınlıq gətirib. Hələ müraciət olunmayıbdır o sertifikat almağa halalına. Ona görə ki, o böyük proseduradır. Ona məncə bəlkə də Azərbaycanda artıq elə bir müəssisələr var hansı ki o məhsulu buraxa bilərlər. Ancaq hələlik elə müraciət olmayıbdır. Və o siz dediyiniz ki, yazırlar bu halal, yəni məhsul yox. Onlar deyir ki, bizdə bu brend kimi biz onu istifadə edirik o sözü. Bu arada Azərbaycanda yaxın vaxtlarda geni modifikasiya edilmiş məhsulların yoxlanılması üzrə laboratoriyada fəaliyyətə başlayacaq. Artıq laboratoriyanın fəaliyyətə başlaması üçün bütün zəruri işlər görülüb. Burada əsasən ölkəyə idxal olunan məhsulların keyfiyyət göstəriciləri yoxlanacaq. Bu ildən Azərbaycanda Avro 3 standartının tətbiqinə başlana bilər. Ramiz Həsənov bildirib ki, standart qəbul olunsa da, onun tətbiqi uzun proses olduğundan vaxtı müəyyənləşdirilməlidir. Komitə sədri hesab edir ki, Dövlət Neft Şirkəti də bu standartın tətbiqinə tam hazırdır. Euro 3 həmi avtomobillərə aiddir, həmi avtomobildə istehsal olunan mühərrik yanacağa aiddir, avtomobillərin mühərrikləri və s. Ona görə bu proses gedəsidir, yəni bərabər. Bizim sənayemiz, bir neft şirkəti artıq bilirsiniz ki, böyük investisiyaları qoyur bu sahədə. Ona görə mən bilirəm ki, bu Euro 3-ün tədbiqi bizdə qrafik üzrə hava müəyyən olunmuşdur. 2013 bu ilə onu biz tədbiq edəcəyik. Yeri gəlmişkən, Standartlaşdırma Metrologiya və Patent üzrə Dövlət Komitəsi Milli Patent Sisteminin yaradılmasının 20 illiyi münasibəti ilə inkişaf etməkdə olan ölkələrdə əqli mülkiyyət hüquqlarının aktual problemləri mövzusunda beynəlxalq konfrans keçirib. Nərmin Əhmədli, Əhməd Məmmədov, Vüsal Tağıyev, Yurt Xəbər.